Salam texnologiya həvəskarları. Bugünkü icmalımızda Infinix-in 2025-ci ildə təqdim etdiyi ən iddialı orta segment modellərindən biri Infinix Note 50 Pro var. Bu model Infinix-in təqdim etdiyi yeni Note 50 seriyasına daxildir. Bu möhtəşəm seriyaya Note 50, Note 50 Pro, ən qabaqcıl model olan Note 50 Pro Plus 5G və 5G dəstəkləyən əsl flaqman smartfon nümunəsi olan, lakin daha sonra buraxılacaq iki digər model də daxildir. Mən Note seriyasını şəxsən çox bəyənirəm. Note 40 Pro favoritim idi, amma deyəsən Note 50 Pro bu vəziyyəti dəyişəcək. Çünki cihaz çox gözəl dizayn olunub. Necə deyərlər, tam ələ yatımlı telefondur. Bu videoda həm cihazın qutu açılımını edəcəyik, həm də dizayn, ekran, performans, kamera və süni intellekt xüsusiyyətlərini ətraflı şəkildə incələyəcəyik. Hazırsınızsa, başlayaq. Qutunu açan kimi bizi 6,78 düym incə çərçivəli bir telefon qarşılayır. Cihazın arxa paneli plastik materialdan hazırlanıb. Metal çərçivə telefona premium bir his qatır. Cilalanmış zərif gövdəsi Dəməşq poladının və aerokosmik alüminium qarışığı olan Armor Alloy ərintisindən hazırlanıb. Ergonomik yuvarlaq kənarlar isə əldə rahat yerləşməni təmin edir. Cihaz cəmi 7,32 mm qalınlıqdadır. Bu da onu olduqca zərif göstərir. Qutunun içində isə sürətli şarj adapteri 90 Watt, USB-C kabel, Type-C qulaqlıq, case, sim çıxarma iynəsi və təlimat kitabçası yer alır. İndi isə gəlin telefonu yaxından incələyək. Infinix Note 50 Pro 144 Hz yeniləmə tezliyinə sahib AMOLED ekranla gəlir. Bu ekran 1300 nit parlaqlığa malikdir və DCI P3 rəng qamutunu tam şəkildə əhatə edir. Oyun oynayarkən və video izləyərkən canlı rənglər və axıcı keçidlər bu ekranın əsas xüsusiyyətlərindəndir. Səs sistemi də diqqət çəkicidir. Infinix bu modeldə JBL ilə əməkdaşlıq edərək stereo dinamiklər təqdim edir. Ətraf səsləri hiss etdiyiniz zaman filmlər və musiqi daha real görünür. Bu cihaz Mediatek Helio G100 Ultimate çipi ilə təchiz olunub. Bu prosesor gündəlik tapşırıqlardan tutmuş, PUBG və Call of Duty Mobile kimi oyunlara qədər stabil və sürətli performans təqdim edir. 12 GB RAM ilə gələn bu modeldə 256 GB daxili yaddaş yer alır və microSD dəstəyi də mövcuddur. Əməliyyat sistemi isə Android 15-dir və onun üzərində XOS 15 interfeysi çalışır. Arxa kamera blokunda bizi 50 megapiksel əsas kamera və 8 megapiksel ultra geniş bucaqlı kamera qarşılayır. Kamera interfeysində müxtəlif AI alqoritmləri işləyir. Məsələn, AI sahə aşkarlama, avtomatik səhnə optimallaşdırılması, real vaxtda HDR balansı, gecə, portret, yemək və s. Ön tərəfdə isə 32 megapiksel selfie kamerası var və bu kamera AI gözəlləşdirmə, avtomatik fon bulanıqlığı və jestlə çəkiliş kimi xüsusiyyətləri dəstəkləyir. İndi isə gəlin cihazın One Tap texnologiyası əsasında olan süni intellekt imkanlarına xüsusi olaraq nəzər salaq. AI Smart Assistant. Bu virtual köməkçi sizin istifadə vərdişlərinizi öyrənərək məsləhətlər verir. Gündəlik planlarınızı təklif edir və hava proqnozundan tutmuş batareya optimizasiyasına qədər müxtəlif xidmətlər göstərir. AI Battery Management. Sistem tətbiqlərin istifadəsini analiz edərək arxa planda enerjiyə qənaət rejimini aktivləşdirir və batareyanın ömrünü artırır. AI Translate and Real-Time Subtitle. Xarici dillərdəki videolara real vaxtda alt yazı əlavə edə bilir və şəkillərdəki mətni tərcümə etmək imkanını təqdim edir. Smartfonda xüsusi diqqətə layiq cəhətlərdən biri də Bioactive Halo işıqlandırılması ilə qabaqcıl sağlamlıq monitorinqidir. Bu özəllik ürək döyüntülərini və qanda oksigen səviyyəsini ölçməyə və sağlamlıq tövsiyələrini almağa imkan verir. Bu xüsusiyyətlər Infinix Note 50 Pro-nu sadəcə bir telefon deyil, eyni zamanda ağıllı bir yardımçıya çevirir. Cihazda 5200 mAh gücündə batareya mövcuddur. Əsas diqqət çəkən isə 90 Watt-lıq sürətli şarj texnologiyasıdır. 1%-dən 100%-ə cəmi 38 dəqiqəyə dolur. Həmçinin 30 Watt simsiz şarj və 10 Watt tərs şarj dəstəyi mövcuddur. Barmaq izi skayneri ekran altında yerləşdirilib. Cihaz IP64 sertifikatına sahibdir. Bluetooth 5.4 və NFC dəstəyi, həmçinin RGB LED bildiriş işığı smartfonun əlavə xüsusiyyətlərindəndir. Sizə əlavə olaraq Note 50 haqqında qısa məlumat vermək istəyirəm. Bu cihaz 6,78 düym 144 Hz tezliyə malik AMOLED ekrana sahibdir. Note 50 Helio G100 Ultimate chipsetlə bizi qarşılayır. Bununla yanaşı 50 megapiksel kamera, 8 GB-dan 16 GB-a qədər yüksəldilə bilən RAM,
256 GB daxili yaddaşla təmin olunub. 5200 mAh batareya tutumunu 45 Watt simli şarj doldurur. Üstəlik 30 Watt simsiz Max şarjla telefonun üzərində hədiyyə verilir. Infinix Note 50 Pro bu il orta segmentdəki ən güclü namizədlərdən biridir. Yüksək keyfiyyətli ekranı, stabil performansı, AI dəstəyi, JBL səs sistemi və güclü şarj texnologiyası ilə həm gənc istifadəçiləri, həm də texnologiya sevənləri məmnun edəcək.